Uşaqlıq illərim qayğı ilə dolu, dərd qəmlə doludur, hicranla dolu. Fikrim dağınıqdır, qəm yüküm ağır, düz yolda azıram getdiyim yola. Anamın yoxluğun çəkən o gündən, göz yaşım balışı yuyur hər gecə. Mənə həyat verən qadınsız, Allah, sənin bu dünyanda yaşayım necə? Başqa bir qadını gətirdi atam, anamın qəlbi çox qırıldı o an. Bu dünya gözündən elə düşdü ki, nəfəs alanda da yoruldu anam. Sənin məzarına qoyuram ana, gözümün yaşı ilə əkdiyim gülü, bütün ölənlərin ruhu şad olsun. Sən orada ölüsən, mən burada ölü. Sən orada ölüsən, mən burada ölü. Mən burada ölü.